125 seçki dairəsinin 124-ünün deputatı artıq bəllidir. Yalnız Ağdaş seçki dairəsi deputatsız qalıb. Mərkəz seçki komissiyasının bu seçki dairəsi üzrə səs vermənin nəticələrini ləğv etməsi ilə iki dəfə deputat seçilmiş Çingiz Əsədullayev üçüncü dəfə bu statusu qazana bilmədi. Deputat mandatını itirən Çingiz Əsədullayev məhz MSK-nın qərarı ilə razılaşıb. O, keçmiş nazirin Eldar Mahmudovla yaxın əlaqələrin olmasına görə bir çox mətbuat orqanları bu qərarda siyasi motivlər axtarır. Milli Məclisə seçilmiş deputatların təsdiqlənməsinə cəmi bir neçə gün qalmış, Mərkəz Seçki Komissiyasının 90 saylı Ağdaş seçki dairəsi üzrə səs vermənin nəticələrini ləğv etməsi müzakirələrə yol açıb. Məsələ burasındadır ki, həmin dairədən deputat seçilən Çingiz Əsədullayev keçmiş Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovun yaxın qohumu kimi təqdim edilir və onun deputat nəticələrinin ləğv olunmasında da bu faktorun mühüm rol oynadığı göstərilir. Çingiz Əsədullayev isə mətbuata müsahibəsində bildirib ki, o qətiyyən keçmiş nazirin qohumu deyil. Eldar Mahmudovun həyat yoldaşı Tahirə Mahmudova ilə sinif yoldaşı, bacısı ilə isə yaxın dostlar və salam. Əsədullayev MSK-nın qərarının nə olmasından asılı olmayaraq, indiki hakimiyyətin siyasi xəttinin tərəfdarı olaraq qalacağını bildirib. Stat, əgər hökumət MSK bu dairədə seçkinin nəticələrinin ləğv edilməli olduğunu düzgün hesab edirsə, deməli belə olmalıdır. Mən bu qərarı heç bir halda şübhə altına almıram. Statın sonu. Əsədullayev onu Eldar Mahmudovla dostluqda günahlandıranlara da retorik suallar ünvanlayıb. Milli Təhlükəsizlik Naziri ilə dostluq etmək nə vaxtdan bəri kompromat və ya ayıb sayılıb? Onunla ünsiyyətimiz olubsa da, hər hansı təxribatçı və ya bir casusla yox, hökumətinin aparıcı nazirlərindən biri ilə ünsiyyət olub. Bu nazirlikdə belə qanun pozuntularının baş verməsi o zaman kimin ağlına gələ bilərdi? Bütün ölkə onunla ünsiyyətə girib danışırdı. İndi belə çıxır ki, həmin adamların hamısını prezidentin və hökumətin düşmənləri siyasına salmaq lazımdır. Mərkəz Seçki Komissiyasında isə Çingiz Əsədullayevin deputat nəticələrinin siyasi motivlərlə ləğvini qəbul etmirlər. Həmin dairə üzrə Milli Məclisə seçkilərin keçirilməsinin etibarsız sayılması tam seçki qanunvericiliyinin tələbinə uyğun olmuşdur və bunun hər hansı bir siyasi fəaliyyətlə və yaxud da başqa bir məsələ ilə əlaqəsi yoxdur. Çingiz Əsədullayev Azərqaz Bankın sədridir. Öz təbirincə desək, 23 ildir ölkənin özəl banklarından birinə sədrlik edir. İndi əsas məsələ həm də budur. Mandatını itirən Əsədullayev bankını necə itirməyəcək ki?